Bakı Expo Mərkəzində 8-ci Beynəlxalq Kitab Sərgisindəyik. Sərgidə müxtəlif nəşriyyatlar, kitab evləri öz kitablarını nümayiş etdirirlər. Bizdə hər cür kitab var. Uşaq ədəbiyyatımız çox zəngindir. Tarixi romanlarımız var eyni zamanda. Biz həm jurnalların, həm kitabların sərgisini və təqdimatını həyata keçiririk. Uşaq kitablarından fantastika janrı çox alınır. Eyni zamanda nağıllar çox alınır. Böyüklərimiz tarixi romanlara daha çox üstünlük verir. Jurnallarımızın da təqdimatı və satışı həyata keçirilir. Hansı ki, Əli bəy Hüseynzadədən bizə irs qalan sərvətimiz Füyuzat jurnalı, İşıq jurnalı ilə, Füyuzat jurnalı ilə maraqlanan alıcılarımız da kifayət qədər çoxdur. Zövqlər müxtəlifdir. Daha çox öz yazıçılarımıza üstünlük verilir eyni zamanda. Bu çox sevindirici bir haldır. Əli bəy Hüseynzadənin irsi bu kitabda əks olunur və burada qızının əşyaları, özünün əşyaları, əli ilə çəkdiyi rəsimlər, hər bir şey necə varsa elə kitabda öz əksini tapır. Görə bilərsiniz. Oxucularımız da bu kitaba çox maraq göstərirlər. Kitabımız da endirimdədir. İşıq jurnalına və Füyuzat jurnalına bugün abunə olanlar da kifayət qədər çoxdur. Oxucularımızı gözləyirik. Keçən il birinci cildi çıxmışdı 44 gün Qarabağda. Bu ümumi Qarabağ döyüşünü başlanğıcından ta ki fişəng hekayəsi ilə qələbəyə qədər əhatə edirdi. İkinci cildi isə bu il üçün Şuşa ili ilə əlaqədar nəşr etdik. Bu, sırf Şuşa fatihlərindən və Şuşa fəthindən bəhs edir. Kitab sərgilərinin daimi iştirakçısı olaraq deyə bilərəm ki, Beynəlxalq Kitab Sərgisinin artıq üçüncü iştirakımdır. Amma bu, təkcə bununla bitmir. İl boyu kitab sərgilər davam edir və bu bizi çox sevindirir, yazar olaraq məni, çünki daima kitablarımız mağazalarda satılır, amma sərgilərdə birbaşa mənim öz oxucularımla görüşmək, daha da yeni kitablara motivasiya almaq imkanım olur. Hal-hazırda, belə deyək də, nəşriyyatın bütün kitabları demək olar ki, bu sərgimizdə, iki stenddə iştirak edir, Mücrü Kitab Evində, eyni zamanda Mücrü Nəşriyyatının bu stendində. Bildiyiniz kimi, bu sərgi hər il keçirilir, keçən ildə iştirak edirdik biz sərgidə. Sərgi hər zaman kimi çox yaxşıdır, ümumilikdə yaxşı təşkil olunub müxtəlif ölkələrdən, xüsusən də qardaş ölkə Türkiyədən bugün bizim qonağımızdır. Ümumi nümayiş sərgisi sayılır, amma eyni zamanda satış kimi də yəni stendlərə yaxınlaşa bilərlər. Müxtəlif stendlərdə endirimlər var, bu endirimlərdən yararlana bilər oxucular.